Azərbaycan və Türkiyə arasında hərbi əməkdaşlıq haqqında sazişə əsasən illik plana uyğun olaraq ölkəmizdə hər iki ölkənin quru qoşunları və hərbi hava qüvvələrinin iştirakı ilə iyulun 19-dan avqustun 10-una dək keçiriləcək birgə geniş miqyaslı döyüş atışlı taktiki və taktiki uçuş təlimlərində iştirak edəcək Türkiyə silahlı qüvvələrinin şəxsi heyətinin Bakıya gəlməsi münasibətilə təntənəli qarşılama mərasimi olub. Təlimlərə iki ölkə ordularının şəxsi heyəti, zirehli texnikası, artilleriya qurğuları və mina atanları, hərbi hava qüvvələrinin döyüş və nəqliyyat helikopterləri, həmçinin hava hücumundan müdafiə və zenit raket bölmələri cəlb ediləcək. Hərbi ekspertlər hesab edirlər ki, bu təlimlər Azərbaycan və Türkiyə silahlı qüvvələrinin birgə fəaliyyətinin təkmilləşdirilməsi və döyüş hazırlığının qaldırılmasına yönəlib və əvvəlcədən planlaşdırılıb. Bu təlimlərdə qarşıda qoyulan bütün hədəflərə birgə fəaliyyətlə əldə etmək, əlaqələndirmə və idarə etməni təkmilləşdirmək və qarşıda qoyulan məqsədlərə birgə nail olmaqdır. Və bu da öz tövsiyəsində Azərbaycan və Türkiyə silahlı qüvvələrin birgə fəaliyyət metodlarını təkmilləşdirilməsi və döyüş hazırlığını qaldırılmasına yönəlmişdir. Yarı düşmən bundan təşvişə düşərək bütün beynəlxalq qurumlara müraciətini eləyir və narahatçılığını bildirir. Bundan əlaqədar bu təlimlər planlı təlimlərdir. Nə Tovuz hadisələrinə, nə Tovuzda gedən düşmən tərəfindən olan təxribata bağlı deyil və hər hansı bir təxribatın qarşısını Azərbaycan silahlı qüvvələri həmişə olduğu kimi alır və alacaqdır.